Zaman Eşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 79, sual 11. Bu sualımız ardıcıllık bölmesine aittir. Bize 4 sətir təqdim olunmuşdur, 3 sətirdə ədədlər ardıcıllığı verilmişdir. 4-cü sətrimizdə isə ardıcıllığın yalnız ilk ədədi göstərilmişdir. Digər ədədlərin tapılması bizdən tələb olunur. 1-ci sətrimizə nəzər salaq. İlk ədədimiz 13-dür. 13 üstə gəl 3, 16. 16 üstə gəl 3, 19. 19 üstə gəl 3, 22. 22 üstə gəl 3, 25. Ədədlərimiz üstə gəl 3 ardıcılığı ilə düzülmüşdür. İkinci sətrimizə nəzər salaq. 8 üstə gəl 3, 11. 11 üstə gəl 3, 14. 14 üstə gəl 3, 17. 17 üstə gəl 3, 20. Burada da ədədlərimiz birinci sətirdə olduğu kimi üstə gəl 3 ardıcılığı ilə düzülüb. Üçüncü sətrimizə baxaq. 28 üstə gəl 3, 31. 31 üstə gəl 3, 34. 34 üstə gəl 3, 37. 37 üstə gəl 3, 40. Gördüyümüz kimi üçüncü sətirdə də eyni ardıcılıq gözə çarpır. Buna uyğun olaraq dördüncü sətirdə də ədədlərimiz üstə gəl 3 ardıcılığı ilə düzülməlidir. İlk ədədimiz 35 olduğu üçün 35-in üzərinə 3 gəlirik. 38. 38 üstə gəl 3, 41, davam edirik. 41 üstə gəl 3, 44, 44 üstə gəl 3, 47. Bizim məhçul 4 ədədimiz bu ədədlərdir. İndi bəndlərə baxırıq. A bəndində 38, 41, 44 və 47 ədədləri verilmişdir. Amma digər bəndlərdə elə ilk ədəddən uyğunluğun pozulduğunu görürük. Ona görə də B və C bəndləri doğru deyil. Doğru ədədlər ardıcıllığı A bəndində verildiyi üçün doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.